Cənab Prezident, bəli. Biz gəlib dayanmışıq administrasiyanın qarşısında. Azərbaycan vətəndaşı yox, biz içəri qoymurlar. Cənab Prezident, mən Beləsuvar rayonunun Ağaylı kəndində yaşayıram. Qəfərova Tamillə Əlbala qızı. Biz 4 bacı, 2 qardaş idik. Qardaşım rəhmətə gedəndən sonra 20-ci ildə kəndimizin bələdiyyəsi biz 4 bacıya zülüm eləyir. Torpağı 2 dəfə bizə satıb, ancaq Moskvada olan bacısı oğlu Mətləf Quliyevin adına keçirdib. Nə bizim xəbərimiz olub, nə kəndin xəbəri. Bundan icra başçısı, Beləsuvarın icra başçısı Faiq Qurbətov da durub onun arxasında. 3 ildir biz bu Bakının yollarında və yağısına düşmüşük. Prezidentim, sizdən xahiş edirəm, bizə siz kömək edin. Qarabağı necə aldınız, bizim də torpağımızı alın. Sənədlər əlimizdə qalıb. Prezident administrasiyasında Zeynal müəllimin qəbuluna girdik. Tapşırdı ki, dəyanətə həll elə bu işi. Dəyanət kimdir? Beləsuvara baxır. Konduktordur, Zeynal müəllimin köməkçisidir. Beləsuvara o baxır. 3 ildir bizi alladır. Zeynal müəllim ona tapşırdı yanımızda. O da dedi, aprel ay, may ayının axırında biçini biçib arpalarını götürəndə mayın axırında qarşına qədər torpağızı verəcəm. Biçdilər də mayın axırında, biçən kimi də qəsdən şumlayıblar 3-cü dəfə. 4 bacı yox, bir bacım onkoloji xəstədir, yataqda yatır, 3 dəfə əməliyyat olub. Maliciyə də apara bilmirik, nə pensiya almırıq, nə evimizə 1 manat pul gəlirimiz yoxdur. Bələdiyyənin bacısı oğlu Moskvada qazanır, arvadı ingilis dili müəllimidir, bələdiyyənin adı gedir bələdiyyədə. Dayısı bələdiyyədir. Allah verdi Zeynalov. Gözümüzün qabağında bacısı ilə qonşuyuq, torpağımıza 3 ildir əkillər gətirib tökürlər gözümüzün qabağında. 5 hektar yoncamızı şumladılar. Bir dənə fəhlə qardaşım var. Neçə il idi, 21-ci ilib deyil, 102 Allah şahididir. Böhtan atıb qardaşımı tutturmaq istəyirdilər. Prezident aparatının qabağında həftələrlə qalırıq. Orada sağ olsun, yaxşı komandirlər bizə köməklik eləyirlər. 2 dəfə Zeynal müəllimin qəbuluna yazıblar. Ancaq dəyanət alladır, Zeynal müəllimi də alladır. İndi də may ayından qoymur bizi. Heç vabşı administrasiyaya qoymur. İstəyir, o işlər deyə bizim sizinlə nə düşməsin güzel, biz də içərdən deyirlər. Dəyanət müəllim tapşırır ki, onları qoymur. Belə suvarı o baxır. İcra başçısı ilə nə tər bağlaşıbsa, icra başçısı bizim yaşımıza, başımıza hörmət eləmədi. Dedi ki, ay müəllim, rayonun rəhbərisən. Sənət əlimizdədir, 2 dəfə pul ödəmişik. 2-ci dəfə də hərraz yolu ilə, burada Zeynal müəllim də bilir, dəyanət müəllim də bilir. 2-ci dəfə pul ödəmişik, hamı əkib, suarıb, dekabr çıxır. Bizim də torpağımızı ölçdür. Dedi, gedin ölçdürməyin. Nə qalıb, bələdiyyənin başçısı oğlu zəbd edib, artıq əkib. Nə qalıb, ölçdürməyin əkin. Nə qədər torpaqdır bunu? Bu 10 hektar yetmişdi onların dediyinə görə. Biz ölçməmişik, bilmirik. Bələdiyyə yaranan bizim... Bələdiyyə 30 ildir kəndimizin bələdiyyəsidir. 30 il bələdiyyə harada görünüb. Onun arxasında kim durub? İcra başçısı Faiq Qurbətov. Bizə mavinlərindən deyir ki... Gəlin yoxlayın, korrupsiyaya zəng eləyirik, 3 ildir. Gəlib yoxlayan yoxdur, baş prokurora zəng eləyirik. Açmadığımız qapı yoxdur bizim. Şikayətə baxan yoxdur. Korrupsiya deyir, bizə baş prokuror. Prezident aparatının qabağında biz deyirik, prezident axtarırıq, kömək istəyirik biz. Öz ölkəmizdən, prezidentimizdən kömək istəyirik. Bizə deyirlər, hara gedirsiniz, gedin, bura gəlməyir. 21-ci ildə kəndimizin bələdiyyəsi beləncə gərzələri göstərdik. Dedik, Mehriban xanıma, korrupsiyaya, baş prokurora, prezidentimizə şikayət yazmışıq, aparıb Bakıdan yola salacaq. İcra başçısı Faiq Qurbətovun yanında bələdiyyə dedi, əlin belə yerlədi, dedi, gedin Bakıya getməyin, Moskvaya gedin, ərzələrinizi Putinə verin. And olsun Allaha, biz böhtan atmırıq, yalan danışmırıq. Qardaşımın yatdığı torbağa and olsun. Bizi yiyəsiz görürüm. Prezidenti görə bilməzsiniz. Kənddə o qədəsi sənətsiz torbaq əkir. Hamısını Allah verdi Zeynalov. Alıb pulun cibinə qoyur, sənət vermir. Amma biz 2 dəfə pul ödəmişik, sənət əlimizdə qalıb, kubç əlimizdə qalıb, vermir. Nə səbəb vermir? 5 hektarda yoncamızı şumladı, bizi heç nəsiz qoyub, məllim. Bələdiyyənin bahçı oğlu Mətləf Quliyev bizə deyir, daimın dalında dağ durub, nə qədər sürünəsiz,
Daimi yerinə sülkələyə bilməyəcəksiniz. Düz deyir, 3 ildir biz Azərbaycanda o qədər qapılar açmışıq. Hələ də dayısını yoxlayan yoxdur. Nə qədər deyirik, gəlin yoxlayın, torpaqları satıb yığıb cibinə, zamanı çənəsi torpağa gir. Gəlib yoxlayan yoxdur. Bizim baş prokuror. Onun dalında kim durub? Prezidentim, sən axtar tapkına, görəl o dağ kimdir? Baş prokurorla korrupsiya, hara bələdiyyələr iş mərkəzinə, Bakıda hansı qapını açmışıq, hara şikayət eləmişik, göndərirlər belə suar icra hakimiyyətinə. İcra hakimiyyətindən də bu kağızı bizə göndərirlər. Belə suar da icra hakimiyyətinin işidir, bələdiyyə özəldir, özü bilər, biz qarışmırıq. Bizim səlahiyyətimizdə, Fahit Qurbətovun səlahiyyətində deyil. Dəyanət də bizi administrasiyaya qoymur. Polislər də deyir, ay anam, ay bibim, bizim sizlə nə düşməncilikimiz var, sizi tanıyırıq. Dəyanət müəllim tapışırıb ki, onları varatadan içəri qoymayır. Bunu prezident aparatının qabağında duran komandirlər də bilir. Zəngiləyib, tapışırırlar, gəlirik, vaçıya qoymur içəri. Bu dəyanəti icra başçısı Fahit Qurbətovdan nə bağlayıb bizi Zeynal müəllimin qəbuluna qoymur. Zeynal müəllimi yanımızda alırdı, dedi, 10 günə mayın axırı ilə. Qarışına qədər bunların torpağını dəyəcək. O bələdiyyənin batısı oğlu. Zeynal müəllim, 5 il verəcək. Dəyanət sizi alladır. Bizi necə 3 il alladır, sizi də alladır. Sizin qəbulunuza bizi qoymur. Qoyanda da çağırır, başqa otaqda deyir, mən nə deyirəm, onu deyin, mən torpağınızı qaytaracağım. Kömək eləyin bizə, prezidentim, Zeynal müəllim. Baş eləyirəm. Azərbaycan vətəndaşlıq, 4 bacılıq. Bacım ağır yataq xəstəsidir. 3 dəfə əməliyyat olub, nə pensiya almış. Nə dümanat 4 bacıya pul gəlmir, biz nəylə dolanaq, əlimizdə olan dədəmlə qalman malı da satdıq, 2 dəfə bu sənətlərə pul ödəmişik. Prezidentim, kömək elə biz bacılara, bahiş eləyirəm.